Hər kəsə salam, kanalımıza xoş gəlmisiniz. Xəbər verdiyimiz kimi, aparıcı Lalə Azertajın dediyi sözlər izləyicilər tərəfindən bir mənalı qarşılanmayıb. O, canlı efirdə: "Qazın qiyməti niyə də artmasın ki? Hələ üstəlik, gecə və ya gündüz təltif olunmalıdır ki, az istifadə edilsin. Cinahçər və suçlu bilinməlidir. Koronavirusa görə qiymətlər artıb. Bütün dünyada ərzağın qiyməti artıbsa, qazın qiyməti niyə artmasın?" Bu gün qazın qiyməti də artsın. Yaydır. Qaz ən çox mürəbbəb bişirməyə gedir deyən Lalə Azertajın sosial mediada yeni fotosu yayılıb. Sözü gedən fotosunu sizlər üçün təqdim edirik. Buyurun izləyin. Qeyd edicilə Lalə Azertaj son günlərdə sosial media hesabında paylaşdığı fotolarında şəhrlərməsini bağlayır.